Selamun Maragmatik kanalına hoş geldiniz. Bu matematik bir playlistinin 74. videosudur. Biz yeni mövzuya başlayarak ee, Doğal sayılarda çözümleme ve taban artımeti. Demek ki birinci özellikten başlayaq. Onluk say sistemi bizim de istifade edildiğimiz, daha çok istifade olan say sistemi onluk say sistemidir. Deməli ABCD ədədi bu şəkildə yazıla bilər, mötərizə qoyaraq ABCD 10. Burdakı sayı sisteminin əsasını göstərir, yəni hansı sayı sistemində olduğunu göstər. Deməli ABCD bu şəkildə üzərinə 0 1 2 3 dəyə yaza bilərsiz. Olacaqdı A * 10^3, yəni mina, B * 10^2, bu 2-dir, yəni 100B və D * 10^1, 10D və D * 10^0, bu şəkildə sözümlənə bilər. Buna da sözümləmə deyirlər. Deməli, bu yazılış AB bunun A vur B yox, AB iki rəqəmli ədəd olduğunu göstərir. Yəni 2 vur 3 deyil, nədir? 23-dür. Və daha ağallaca bir işdir. Məsələn, biz Azərbaycanda bunu belə yazırıq, doğrudurmu? AB deyə yazırıq. Niyə ki, yəni məsələn, üçlük say sistemi yazacaqsa bunu belə yazmırıq mə? Yazırıq onluq say sistemində avtomatik olaraq ağıllı DC belə yazmalıyıq. Sadəcə çox istifadə olunduğuna görə bunu yazmasaq da olar. Bu onluq say sistemi mənasına da gəlsə də, daha gözəl olardı inşallah bu problemi yaxında həll edəyəllər, e, çox məntiqsiz, yəni bunu bizdə kim yazmaq, bu daha məntiqidir. Bəli, AB yazılışı deməli nə əldə edəcək? Burdan 10A + B əldə edəcək. BA-dan isə əldə edəcək 10B + A = 66-ya. Burda nəticə nədir? 11A + 11B = 66. Hər tərəfi də 11-ə bölsəm, A + B-nin nə taparam? 6 olduğunu taparam. Və sıradakına baxırıq. AB nədir? AB 10A + B-dir. Anlamayan üçün məsələn 24, 24 nədir ki? 10 * 2 + 4-dür, da? O zaman A-nın yerində 2 durur. 10A + B. 10A + B-dən BA nədir? Bəs 10B + A = 45-ə. Möhtərizəni atsam nə əldə eləyirəm? Əldə eləyirəm ki 9A - 9B = 45-ə. Hər tərəfi də 5-ə bölsəm, 9-a bölsəm əldə eləyirəm ki A - B = nəyə? 5-ə. Deyir maksimum AB neçədir? AB-ni maksimum olması üçün A və B-nin özlərini də maksimum seçməm şərtlidir. O zaman A-nı ən çox 9, B-ni də 4 seçə bilərəm. Ona görə də cavab, çünki rəqəmdir axı, rəqəmlər 0-dan 9-a qədər də arasında dəyişir, onun tam ədədləridir. Bəli, o zaman cavab nə olar? 9 * 4 = 36 olar. Bəli, sırad aşağına baxıram. ABC nədir uşaqlar? 100A 100A + 10B 10B plus C'dir. CBA nədir? 100 d plus 10B plus A'dır. Bərabərdir 1170'e. 1170'e. Buradan A ilə ıı, 100 100A plus A. Ne eləyəcək? 101A plus 10B, 10B, 20B və plus 101C bərabərdir 1170 olacaq. Bəli. Deyir A plus B plus C neçə e ile yer. Bəli. düşünəyib bunu əvvəlcə düşünək. Eee dəvələ tək yol var. Bunun olması üçün nə olmalıdır? E, məsələn, dəyər verərək gedib çatbağa çatmağa çalışaq. Eee sonu sıfır olduğuna görə 20-nin sonu sıfır olacaq. O zaman 101 ayına 101 bənin dəmədən sıfırlan bitməlidir. O zaman məlum məsələ ki 19 11 olmalıdır. O zaman bu 9 olsun, bu 1 olsun onda bunlar nə eləyəcək? 1100, 100 eləyəcək, 100. 100. Bal. Əə. 100 edərsə 20 B-yə nə qalır ordan? 160 qalır, doğrudurmu? 20 B-nin də 160 olması olmaz, B nə olması gərəkdir? 8 etmək gərəkdir. O zaman A + D C elədir 10, B də 8, cavab oldu 18. Yaxşı, yani, çox gözəl sualdır. Yəni dəyişik bir sualdır. Bəli, sıradakı XY nədir? 10x + y-dir. 10x + y. YX nədir? 10y + x-dir. Bu toplam nə eləyəcək? 11y + 11x. Tamam, belə qalsın. XX nədir? 10x + x-dir. YY nədir? 10y + y-dir. Bu da elədi 11y + 11x. E onları nisbətə nə eləyər? rədadəşinə baxırıq. ABC - CBA 495-dir. ABC nədir? 100A Bu dəfə bunu yox. 100A + 10B + D - 100D + 10B + A. Möhtərzəni açanda 100A + 10B + C - 100D - 10B - A. 10B-lə sizlərə ömür Qeriya qaldı 99a - 99c o da bərabərdir 495-ə. Hər tərəfi 99-a bölsək a - c = 5 alaram hər halda. Hər halda 5 elə. a + c 5dirsə minimum a + c ən az nə olar? 0 5 0 ağlınıza gələ bilər ki, a + c ən az olmasın. a 5 c 0 olsun amma 0-la ədəd başlamaz. Ona görə ən az 6 - 1 = 5. Ən az 6 ilə 1 olar. Onların da cəmi nə eləyər? 7 eləyər də. Sıra doğruuna baxırıq. A, B, C bir-birindən fərqlidir. AB, yəni 10A rəngində dəyişən, bir də 10A 10 + e, 10 B + BC, yəni 10B + C - B = 34-ə. Burdan əldə eləyirəm ki, 10A, 10A + 11 + 10B + 10B + C = 34-ə. Bir variant var da, bir variant var ki, 10 + 10b eləyəcək 10 mötərizədə a + b + c bərabərdir 34-ə. Deməli c ya 4-dür, a + b-də nədir? 3-dür. Başqa yol yoxdur ki, c 14, a + b 2 olası deyil, çünki c ədəd rəqəmdir. Yəni. O zaman a + b mütləqdir ki, bərabərdir 3-ə, c də bərabərdir 4-ə. Onların da cəmini eləyər 7 eləyəcək. Bəli. Sıradakı abc + ab eləyir 381. AB nədir? ABC 100A + 10B + C + 10A + B = 381. Bu da eləyir, neçə dənə A? 110A 110A + 11B + C = 381. Yaxşı, 110A 11B, 11-i çıxarsaq mötərizə xaricinə eləyir 11AB, doğrudurmu? 11 vurulsa 10A + B və ya da 11AB. 11AB + C = 381. -ə. Yaxşı, 381-i 11-ə böləndə nə düşər? 381-i 11-ə böləndə 3 dəfə 33, 50 dəqiqə. Və 5-dən 4 düşər də. Bəli, 34 düşəcək. 35 elə 35 eləsə keçir 34. 34 qalıqdan nə qalır? Bir dənə tapaq. 50 1 44. Balıqdan nə qalır? 7. Bəli, onda məlumdur ki, C olacaqdı 7, AB də olacaq nə? 34. Yəni A3 Bdə 4. O zaman A + B + D nə edir? 3 + 4 + 7 14 edir. Bəli 13-cü sual, ə, suallar çox dəyişik. Çox gözəldir. Yəni o 13-cü suala baxırıq. ABC, yəni 100A 100A + 10B + D - 9B - D = 203-ə. C-lər sizləri ömür ə geri qaldı 100a + 10b = 203-ə tək çözüm var a2 10b yox, b 10b - 9b b tək çözüm var a2 olacaqdı, b də nə olacaqdı? b də 3 olacaqdı. 3 olacaqdı. Bəs c, c istənilən bir ədəd ola bilər. Daha doğrusu istənilən bir rəqəm ola bilər. a + b-nin sayı maksimum olması üçün c-yə nə seçsəm? 9 seçsəm istəy mənalı ola bilərəm. O zaman cavab nə olar? 2 + 3 + 9 14 olar. Və bu bizim ilk e, yox, 74-cü videomuzun sonuncu sualı idi. Gələn videolarda görüşənədək, sağ olun.